Salam, biologiya müəllimi Leyla İsmailova. Təkamül prosesində xorda qığırdaqlı və ya sümüklü fəqərələrdən təşkil olunmuş onurğa ilə əvəz edilir. Baş beyin kəllə ilə müdafiə olunur. Bugün öyrənəcəyimiz yarım tipin adı da buradan götürülmüşdür. Kəllələr və ya onurğalılar yarım tipi, balıqlar sinfi bugünkü dərsimizin mövzusudur. Kəllələr yarım tipinə balıqlar, suda quruda yaşayanlar, sürünənlər, quşlar və məməlilər aiddir. Balıqların bədəninin yanlarında suyun axınını müəyyən edən xüsusi duyğu orqanı var. Bu balığa lilli suda maneələrə toxunmadan hərəkət etməsinə imkan verir. Su həyat tərzi balığın bədən quruluşunda özünü necə göstərir? Balıqlar 20 minə qədər növü məlumdur, yalnız su mühitində yaşayır. Balıqlarda cüt üzgəclər və çənələr meydana gəlmişdir. Əksəriyyətinin bədəni bulcuqlarla örtülmüşdür. Balıqlar sümüklü və qığırdaqlı balıqlar sinifinə bölünür. Qığırdaqlı balıqlar sinifi. Skeleti qığırdaqdan təşkil olunmuşdur. Qığırdaqlı balıqlara akulalar və skatlar aiddir. İlk dəfə kəllə qutusu əmələ gəlmişdir. Onlarda 5-7 cüt qəlsəmə yarığı yerləşir. Qığırdaqlı balıqlarda qəlsəmə qapaqları olmur. Üzmə qovuğu yoxdur. Əksəriyyəti diri bala doğur. Skatlar dənizin dibində yaşayırlar. Bədənləri yastılaşmışdır. Quyruq üzgəci yoxdur. Quyruqları nazik və uzun qamçı şəkillidir. Bədənin irəliyə hərəkətini gövdənin yanlarında yerləşən döş üzgəci təmin edir. Sümüklü balıqlar sinfi. Balıqların əksər nümayəndələri sümüklü balıqlar sinfinə aiddir. Bunlarda skelet əksər hallarda sümükləşmiş olur. Bədən baş, gövdə və quyruqdan ibarətdir və onlar arasında kəskin sərhəd yoxdur. Balığın yan hissələrində başdan quyruğa doğru yan xətt orqanı uzanır. Suyun axın istiqamətini, sürətini, sualtı əşyalara qədər məsafəni təyin edə bilir. Suda üzməsində üzgəclər əsas rol oynayır. Üzgəclər tək və cüt olur. Tək üzgəclər bel, quyruq və anal üzgəci hərəkətə xidmət edir. Cüt üzgəclər döş və qarın üzgəcləri müvazinəti təmin edir. Bədən səthi sümük pulcuqlarla örtülmüşdür. Dəridə çoxlu silik ifraz edən vəzlər olur. Silik qatı pulcuqların üzərini örtərək balığın sürtünməsini azaldır. Həmçinin onları mikroorqanizmlərin təsirində qoruyur. Skeleti kəllə, gövdənin və ətrafların skeletindən ibarətdir. Skeletin əsasını gövdə boyunca uzanan onurğa təşkil edir. Onurğa gövdə və quyruq fəqərələrindən təşkil olunur. Hər bir fəqərə cisimdən, sonu uzun çıxıntı ilə tamamlanan qövslərdən ibarətdir. Bu qövslərin əmələ gətirdiyi kanaldan onurğa beyni keçir. Bədənin gövdə fəqərələrinin yan hissəsinə iki qabırğa birləşir. Quyruq fəqərələrində qabırğalar olmur. Bu fəqərələrin çıxıntı ilə tamamlanan aşağı qövsləri olur ki, buradan da bel-qarın damarı keçir. Onurğa öndə kəllə ilə hərəkətsiz birləşir. Üzgəclərin skeleti bir neçə sümükdən və üzgəc şualarından ibarətdir. Balıqda yaxşı inkişaf etmiş əzələlər olur. Bunlardan bel və quyruq əzələləri daha güclüdür. Həzm sistemi. Balıqlar qidasını ağız vasitəsilə tutur. Bəzi balıqlarda şikarını tutmaq və saxlamaq üçün ağızda sivri dişləri olur. Onlar qidasını bütövudur. Qida ağızdan udlağa, qida borusuna, sonra mədəyə keçir. Mədədə qismən həzm olunan qida nazik bağırsaqda həzm vəzlərinin, şirələrinin təsirinə məruz qalır və tamamilə həll olaraq buradan qana sorulur. Həzm olmamış qida qalıqları anal dəlikdə
vasitəsilə bədəndən xaric olunur. Üzmə qovuğu. Sümüklü balıqlarda bağırsaq mənşəli üzmə qovuğunun içərisində qazlar qarışığı olur. Balığın sudakı vəziyyətini tənzimləyir. Balıq suyun dərin qatlarına endikdə üzmə qovuğunun həcmi kiçilir, yuxarı qatlarına üzdükdə isə üzmə qovuğunun həcmi böyüyür. Bu da balığın tez bir zamanda suyun qatlarında yer dəyişməsini asanlaşdırır. Tənəffüs sistemi. Balıqlar qəlsəmələrlə tənəffüs edir. Ağızdan daxil olan su qəlsəmələri yuyur və bu zaman suda həll olmuş oksigen qəlsəmələrdəki qana keçir. Qəlsəmələr qəlsəmə qövsü, qəlsəmə yarpaqları və qəlsəmə dişçiklərindən ibarətdir. Qəlsəmə dişçikləri süzmə rolunu oynayır və qidanın sürüşüb ağızdan çıxmasına mane olur. Qəlsəmələrin üzəri qəlsəmə qapağı ilə örtülmüşdür. Qan damar sistemi ürək və damarlardan ibarətdir. Balıqların ürəyi iki kameralı olub, qulaqcıq və mədəcikdən təşkil olunmuşdur. Ürəkdən çıxan venoz qan qəlsəmələrdə təmizləndikdən sonra bədən orqanlarına aparılır və yenidən ürəyə qayıdır. Balıqlarda qan damar sistemi qapalıdır. İfrazat sistemi. Balıqların bel hissəsində onurğanın yanlarında bir cüt qırmızımtıl qonur rəngli lent şəkilli böyrək yerləşir. Böyrəklərdə süzülən son parçalanma məhsulları iki sidik axarı ilə sidik kisəsinə gətirilir. Sidik kisəsi anal dərikdən bir qədər arxada xaricə açılır. Sinir sistemi. Baş və onurğa beynindən onlardan çıxan sinirlərdən ibarətdir. Balıqlarda baş beyin 5 şöbədən ön, aralıq, orta, uzunsov beyin və beyincikdən təşkil olunmuşdur. Balığın həyat fəaliyyətində beyin şöbələrinin böyük əhəmiyyəti vardır. Məsələn, uzunsov beyin tənəffüs, qan dövranı, həzm və digər funksiyaların idarə olunmasında, beyincik isə müvazinət və hərəkətin koordinasiyasında iştirak edir. Hiss orqanları. Balıqlarda görmə, eşitmə, dad bilmə, qoxu bilmə, lamisə və yan xətt kimi hissiyyat orqanı var. Yan xətt orqanı vasitəsilə balıqlar su cərəyanı istiqamətini və gücünü hiss edir. Balıqların çoxalması və inkişafı. Balıqların əksəriyyəti ayrıcinsli heyvanlardır. Yumurtalıqlarda yumurta hüceyrələr, kürülər, toxumluqda isə spermatozoidlərə malik ağ rəngli toxum mayesi əmələ gəlir. Əksər balıqlarda mayalanma bədəndən xaricdə, suda gedir. Mayalanmış kürülərdən sarılıq kisəsinə malik sürfələr çıxır. Sarılıqdakı ehtiyat qida maddələri sərf olunduqdan sonra onlar müstəqil qidalanmaya keçir. Bugünkü dərsimiz sona çatdı. Sağ olun, gələn dərslərimizdə görüşənədək.